Həkim əməliyyat zamanı səhv edib, yaxın və doğma bir insanın isə sağlamlığını tamamilə demək olar ki, itirib. Bəs qanun buna nə deyir? Belə ki, Cinayət Məcəlləsinin 314.2-ci maddəsinə əsasən səhlənkarlıq, yəni vəzifəli şəxsin işə vicdansız və ya laqeyd münasibəti nəticəsində öz xidməti vəzifəsini yerinə yetirməməsi və ya lazımi qaydada yerinə yetirməməsi ehtiyatsızlığından zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda 2 ildən 5 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 5 ilədək müddətə azadlıqdan məhrum etməklə cəzalandırılır. Həmçinin həkim işində yol verdiyi səhlənkarlığa görə cinayət məsuliyyəti ilə yanaşı mülki məsuliyyətə də cəlb oluna bilər. Mülki məsuliyyət dedikdə həkimin səhlənkarlığı nəticəsində xəstəyə vurduğu maddi və mənəvi zərərə görə kompensasiyanın ödənilməsi nəzərdə tutulur. Belə ki, Mülki Məcəllənin 1118.1-ci maddəsinə əsasən şəxsin sağlamlığına xəsarət yetirildikdə və ya sağlamlığı pozulduqda ona bu səbəbdən itirdiyi qazanc və müalicə, dərman, əlavə qidalanma, protez, qulluq, sanatoriya, xüsusi nəqliyyat və yeni peşə hazırlığı kimi zəruri xərclər ödənilir. Bu xərclərin ödənilməsi üçün zərər çəkənin həmin yardımlara həqiqətən ehtiyacı olduğu və onların pulsuz qarşılanmadığı sübut edilməlidir.